Salam, bugün 2010-cu il 1-ci qrup variantlarının suallarına baxacaq. 26-cı sualdan başlayırıq. 26-cı sualda x üstü 5-də 1, yəni kök altda 5-ci dərəcədən x, kiçikdir 2 verib bizə. Hər tərəfi 5-ci dərəcədən kvadrata yüksəldirik. Olur x kiçikdir 2 üstü 5-dən, yəni 32-dən və x kiçik olur 32. Və bildiyimiz kimi mənfi ədədin kəsr üslü qüvvətinə baxılmır. Onun için x mənfi ola bilməz, yəni x böyük bərabərdir 0-dan. Cavab da olacaq 0-lı 32 aralığı, yəni B variantı. 27-ci sual. Çevrə daxilinə çəkilmiş 4 bucağının 2 qarşı bucağı 2/7 nisbətdədir. Bizim qaydadan bildiyimiz kimi, əgər 4 bucağının xaricinə çevrə çəkilibsə, bu zaman qarşı bucaqların cəmi 180 dərəcə olur. Yəni 2x üstə gəlinsin 7x bərabərdir 180 dərəcə. Buradan da x bərabər 20 dərəcə alırıq. Deməli, bucaqlardan biri 40 dərəcə, digəri isə 140 dərəcə imiş. Cavab olur A variantı. 28-ci sual. 28-ci sualda ifadəni sadələşdirməyimizi istəyir. Sol tərəf olduğu kimi saxlayırıq. Sağ tərəfi ortaq məxrəcə gətirsə, əgər x plus y vurulsun x. Sürətdə isə olacaq x kvadrat, çıxılsın x kvadrat, üstə gəlsin y kvadrat. X kvadratlar getdi, x plus y getdi. Y ilə də bu kvadrat getdi, qalır geriyə y bölünsün x, yəni y variantı. 29-cu sual. 29-cu sualda ən kiçik qiymətini soruşur. Ən kiçik qiymətini tapmaq üçün əvvəlcə böhran nöqtəsini tapmaq lazımdır. 2x kvadrat böhran nöqtəsi də törəmənin 0-a bərabər olduğu nöqtədir. Bunun törəməsi bərabərdir 4x, çıxılsın 1 bölünsün 2 kök 6x. Bunu 0-a bərabər edirik, sonra ortaq məxrəc gətiririk hər ikisinə. Məxrəc 0 ola bilməz, onun üçün sürəti 0-a bərabər edirik, olur 8x. Kök altda x çıx 1 bərabər 0-a. Buradan x vurulsun kök altda x bərabərdir 1/8. Hər tərəfi kvadrata yüksəltsək əgər x kub bərabərdir 1/64 alırıq. Buradan da x bərabər olur 1/4-ə. Deməli x-in yerinə 1/4 qoyub hesablayırıq. Olur 2 vurulsun 1/4-ün kvadratı 1/16 çıxılsın. Kök altda 1/4-dən 1/2 çıxır. Üstə gəlsin 1. 8-də 1 çıxılsın, 2-də 1 üstə gəlinsin, 1. Bu da bizə verəcək 8-də 5. Cavab oldu C variantı. 30-cu sual. A, 2, 5 və B, B4 nöqtələri C, 0, 2 nöqtəsində nəzərən simetrikdir. Bunu həll etmək üçün A ədədinin x-i əvvəlcə 2 idi. Sonra bu nöqtəyə nəzərən olduğu üçün 2-dən keçib 0-a, yəni 2 vaid azalıb. Deməli, yenidən 2 vaid azalacaq, olacaq mənfi 2. Deməli, A bərabərdir mənfi 2-yə. Daha doğrusu, A 2-dən keçdi 0-a, sonra 2 vaid azalıb olur mənfi 2, bu mənfi 2 isə bu nöqtəyə bərabərdir. Deməli, B bərabər mənfi 2. Buradan gördüyümüz kimi, 2 nöqtəsi keçib 4 nöqtəsinə, deməli, 2 vaid artıb. 4 nöqtəsi 2-yə keçsən də 2 vaid azaldığı üçün 2-də yenidən 2 vaid azalacaq, yəni 0-a keçəcək. B də A da bərabər olacaq 0. Cavab olacaq B variantı. 31-ci sual. 31-ci sualda çoxluğun 3 elementli neçə alt çoxluğu var deyə soruşur. Bunu kombinizonla həll edirik. Kombinizon ayağında olacaq ümumi hədlərin sayı, yəni 10. Bizdən 3 elementli alt çoxluğu soruşursa, digər ayağında 3 yazacaq. Bu da olacaq 10 faktorial bölünsün 7 faktorial vur 3 faktorial. Cavab olacaq 120. Yəni C variantı. 32-ci sual. Sinus x böyük bərabərdir. Kök altda 3 bölünsün 2 bərabərsliyinin həllini soruşur. Bunun üçün vahid çevrəni qururuq əvvəlcə. Kök 3 bölü 2 nöqtəsini qeyd edirik. O ilk yox üzərində. Və bizdən böyük hissəni, yəni yuxarı hissəni soruşur. Və 0 ilə pi bölü 2 aralığında. Yəni bu hissəni lazımdır bizə. Bildiyimiz kimi sinus kök 3 bölü 2-ni alır 60 dərəcədə.
Bu bucaq oldu 60 dərəcə, bu bucaq 90 dərəcə, cavab da olacaq 60 dərəcənin 90 dərəcənin arası. Yəni pi bölü 3-dən pi bölü 2-yə qədər. C variantı. 33-cü sual. Bərabər tərəfli üç bucağın daxilində götürülmüş nöqtədən onun tərəflərinə qədər məsafələr 5, 6 və 7-dir. Bərabər tərəfli üç bucağın daxilində götürülmüş nöqtə onun tərəflərinə qədər məsafələr 5, 6 və 7. Əgər bu məsafələr 5, 6, 7 isə deməli bərabər tərəfli üç bucağın ümumi hündürlüyü, yəni buradan çəkilən hündürlük bərabərdir H1 plus H2 plus H3. Yəni 6 plus 7, 13 plus 5, 18. Deməli, bərabər tərəfli üç bucağın hündürlüyü oldu 18. Bu bucaq 60 dərəcə, bu bucaq 30 dərəcə. Deməli, 30 dərəcəli bucağın qarşısındakı kateti olacaq 18 bölünsün kök 3. Hipotenüzü isə olacaq 36 bölünsün kök 6, 3. Bizdən üç bucağın sayısını soruşur. Üç bucağın da sayısı bərabərdir. Hündürlüyü vurulsun, oturacaq, bölünsün 2. Bu da bizə verəcək 18 vurulsun. 18 bölünsün kök 3. Kök 3-ə ixtisar eləsək qalacaq 6 kök 3. Cavab da olacaq 108 kök 6, 3. Yəni Y variantı. 34-cü sual. A'nın hansı aralığı daxil olduğunu soruşur. Əvvəlcə sol tərəfi kök 6 3-cü dərəcənin 3-ün əvəzinə kök 6 6-cı dərəcədən 9 yazırıq. Kiçikdir. Kök 6 6-cı dərəcədən A. Kiçikdir. Kök 6 6-cı dərəcədən 27. Deməli A ədədi 9 ilə 27 aralığına daxildir. Yəni C variantı. 35-ci sual. Burada gördüyümüz kimi hər ikisində 14 ilə 13-ün arasındakı fərq 1-dir. 15 ilə 14-ün arasındakı fərq də yenə 1-dir. Əgər belə ifadələr verilibsə və aradakı fərq 1-dirsə, bu zaman hansının rəqəmləri daha kiçikdirsə, həmin ədəd daha böyük olur. Yəni B böyük olacaq adam. D variantı. 36-cı sual. Deməli, bizə B10-u verib, daha doğrusu D10-u verib 2 kök 6, 6. Bildiyimiz kimi, bura 90 dərəcədir. Bu düz bucaqlı üç bucaqdır və bu çəkilən xətt mediandır. Yəni, hipotenüzü yarıya bölüb və özünün də uzunluğu hipotenüzün yarısına bərabərdir. A-dan B-yə qədər məsafəni 6 verib. Əgər A, B, yəni hipotenüz 6-dirsə, deməli, bu tərəf 3, bura 3. Və median özü də 3-ə bərabərdir. Və median başlanğıcdan başlayaraq 2 bölünsün, 2-nin 1-ə nisbətində bölünür. Medianın uzunluğu 3-dirsə, deməli, bura 2, bura 1 olacaq. Pifaqor teoreminə görə hipotenüzü tapsaq, bizə verəcək 5. Yəni, D variantı. 37-ci sual. 37-ci sualda ABC üç bucağında BD tənbirəni çəkilmişdir. A-dan B-yə qədər məsafə 18, B-dən C-yə qədər məsafə 20, AC isə 19-dur. Gördüyümüz kimi, əgər bura 18-dirsə, aşağı olacaq 18x, bura 20-dirsə, aşağı olacaq 20x. 18x ilə 20x-in cəmi bizə verəcək 19-u, yəni 38x bərabər 19, x bərabər 0,5. Bizdən DC-ni soruşur. DC də bərabərdir 20x-ə. 20 vurulsun. 0,5 bərabər 10. Cavab oldu C variantı. 38-ci sual. 38-ci sualda əvvəlcə sinus 70-in əvəzinə kosinus 20 yazırıq. Olur kosinus 10 vurulsun sinus 20 vurulsun kosinus 20. Sonra hər tərəfini 2-yə vurub 2-yə bölürük olur. 2-2. C
Sıxılsın 4'te 1 kosinus 40. Üstə gəlsin 2'de 1. 2 vurulsun sinus 20 vurulsun kosinus 20 bizə verəcək sinus 40. Yazırıq sinus 40. Vurulsun kosinus 10. Bölünsün 2. Çıxılsın 4'te 1. Kosinus 40. Üstə gəlsin 2'de 1. Sinus alfa vurulsun kosinus beta'nın düsturu var. Düstur belədir. 2'de 1. 2'ni məxrəcə atırıq. Bu 2'ni də yanına yazırıq. 2'de 1. Sinus alfa minus beta. Yəni sinus 40 minus 10. Edəcək sinus 30. Üstə gəlinsin sinus alfa plus beta, yəni sinus 50. Çıxılsın 4'də 1 kosinus 40. Üstə gəlinsin 2'də 1. Sinus 30 bizə verəcək 2'də 1'i. Hər ikisinə gəl, hər ikisinin məxrəci 4'dür. Yəni eyni məxrəcdə yaza bilərik. Olacaq 4'də 2'də 1. Üstə gəlinsin sinus 50. Çıxılsın kosinus 40'ın yerində sinus 50 yaza bilərik. Sinus 50'lə ixtisar gedəcək. Üstə gəlinsin 2'də 1. Olacaq 8'də 1 üstə gəlinsin. 2'də 1. Bu da bizə verəcək 8'də 5. Yəni Y variantı. Otuz dokuzuncu sual. Qrafiklər verib və hansının daha böyük olduğunu soruşur. Gördüyümüz kimi, hansı ədəd daha sol tərəfdə, daha yuxarıdadırsa, həmin ədəd daha böyük olacaq. Məsələn, x-in yerinə bir, buradan daha doğrusu xətti belə qoyaq, rahat olması üçün. Bu nöqtə olsun 1. Qrafikin biri belə gedib, biri belə, digəri isə belə. Hər ikisinin kəsişdiyi yerdən, hər üçünə ortaq olan bir xətt götürürük. Bu xəttə deyək özümüzdən 1. Bu C üstü X, B üstü X, A üstü X. X-in yerinə 1 qoyanda burada alınır C. Yəni C üstü 1 bərabərdir C-yə. Gördüyümüz kimi ən böyük C-dir. Sonra B, sonra isə A. B üstü 1 bərabərdir B-yə. A üstü 1 bərabər A-yə. Əgər C hər birindən böyüksə, deməli, C böyükdür B-dən, o da böyükdür A-dan. Yəni, A kiçik olacaq B, o da kiçik C. Cavab oldu Y variantı. 40-cı suala baxırıq. Şəkildə düzgün altı bucaqlı prizmanın açılışı verilib və yan üzlər hərflərlə işarə edilib. Prizmanın hansı üzü D üzünə paraleldir? Gördüm, bunu izah eləmək əslində biraz həlli biraz qəribədir. Burada gördüyümüz kimi, əgər yan tərəfləri içəriyə doğru qatlasaq, D təpəsi, D üzü düşəcək bu üzə. Yəni, D üzü bura bitişi olacaq. Və bizə deyir ki, D özünə paralel olan tərəf lazımdır. D özünə paralel olan isə budur. Deməli, burada B deyik, yox, A düşəcək. Yəni, əgər bunu içəriyə doğru qatlayıb, A-la B-ni və D-Y-F-də içəriyə doğru qatlasaq, A tərəfi düşəcək bura, D tərəfi düşəcək bura və bir-birinə paralel olacaq. Onun üçün cavab Y variantı. 41-ci sual. Düzbucaqlı şəkildə olan əkin yerinin sahəsi 2400-dür. Əgər tərəflərə A və B desək, A vurulsun B bərabər 2400. Və deyir, hasarın uzunluğu 200 metrdir. Hasarın uzunluğu, yəni burdan ümumi məsafəni bizə verib 200, deməli perimetr 200 olacaq. Perimetr 2 vurulsun A plus B-dir, bərabər 200-ə. Burdan A plus B bərabər 100. A da bərabərdir 100 minus B. A'nın yerine koyduk 100 minus B. Vurulsun B. Beraberdir 2400. Buradan olur
alırıq b kvadrat çıxılsın. 100b üstə gəlinsin 2400 bərabər 0. Buradan b-ni bir dəfə alırıq 40. İkinci dəfə də b bərabər olur 60-a. B 40 olanda A olur 60, B 60 olanda A olur 40. Deməli, tərəflər 60 və 40-dır. Cavab oldu B variantı. 42-ci sual. Ordinata apsisdə bərabər olan nöqtəni deyir. Deməli, X bərabər Y yazırıq və Y-lərin yerinə X qoyuruq. X bərabərdir 7X-18. Buradan da X bərabər alırıq 3. X üstüsə Y-də 3 olacaq. Yəni, cavab A variantı. 43-cü sual. Ədəd silsənin ilk 10 ədədinin tək yerdə duran ədədlərin cəmi 45-dir. Tək yerdə duranlar A1, A3, A5, A7 və A9-dur. Cüt yerdə duranlar isə A2, A4, A6, A8 və A10. Bunların cəmisi 60 verilib bizə. Deməli, burada A3-ü, A5-ü, A7-ni, A9-u, aşağıda isə bütün ədlərin hər birini A1-lə ifadə edirik. Yəni, A3-ün yerinə A1 plus 2-dir, A5-in yerinə A1 plus 4-dir, eyni qayda ilə digərlərini də yazırıq. Sonda alınacaq 5A1, üstə gəlinsin 20-dir, bərabərdir 45-ə. Aşağıya da eynisini tətbiq edəndə olur 5A1, üstə gəlinsin 25-dir, bərabər 60. Sonra tərəf-tərəfə aşağıdan yuxarına çıxsaq əgər 5A1-lə gedəcək, qalacaq 5D bərabərdir 15, D bərabər 3. Sonra D-nin yerinə burada 3 qoyub A1 tapacaq. Olacaq 5A1 üstə gəlinsin, D-nin yerinə 3 qoysaq alınır 60, bərabər olacaq 45-ə, A1 də bərabərdir mənfi 3. Cavab D variantı. 44-cü sual. Bu ifadənin qiymətini soruşur. Əvvəlcə yazırıq x kvadrat plus 2 bərabər 5x. 5x-i sağa atdım, 2-ni olduğu kimi saxladım. Sonra hər tərəfi x-a bölürük. Olur, x üstə gəlinsin, 2 böl x bərabər 5. Sonra hər tərəfi kvadrata yüksəldirik, x kvadrat üstə gəlinsin, 4 böl x kvadrat üstə gəlinsin, 4 bərabər 25. Bizdən də bu ifadəni soruşur. Bu ifadə bərabər 25 çıxılsın, 4, yəni 21. C variantı. 45-ci sual. 45-ci sualda bizdən AOD bucağını soruşur. Əvvəlcə şəkli qururuq. Biraz pis oldu. O nöqtəsi, A nöqtəsi və D nöqtəsi. Bildiyimiz kimi, bura toxunanla radius həmişə 90 dərəcə altında kəsişir. Və bizə bu bucağı verib 50 dərəcə. Bura 50 dərəcə isə bura olacaq 40 dərəcə. Burada radius, burada radius olduğu üçün bərabər yanlı 3 bucaq olur. Burada 40 dərəcə. 40, 40, 80. Daxili bucaqların cəmi 180 olması üçün burada olacaq 100 dərəcə. Yəni cavab oldu D variantı. 46-cı sual. İnteqralı hesablayın deyir. Y üstü 4x, Y üstü 4x bölünsün 4-ün törəməsini verəcək. X-in yerinə bir dəfə 2-də 1, bir dəfə mənfi 2-də 1 qoyub hesablayacaq. Bu da olacaq Y üstü 2-də Y üstü 2 bölünsün 4, çıxılsın Y üstü mənfi 2 bölünsün 4. Sonra hər tərəfdən 4-də 1 mötərizənin xaricini açsaq, içəridə qalacaq Y kvadrat çıxılsın Y üstü mənfi 2. Cavab olacaq B variantı. 47-ci sual. Çəndəki suyun 25% buxarlandıqdan sonra 90 litr su qaldı. Əgər çəndəki litrin suyun 25% buxarlanarsa, çəndə 75% su qalar. Və həmin 75% 90 litrə bərabərdirsə, 100% neçə litrə bərabərdir? X litrə. Burdan X bərabərdir 120 litr alırıq. Deməli, çənin ümumi tutumu 120 litr imiş və deyir ki, qalan suyu neçə faiz artırmaq lazımdır ki, əvvəlki qədər su alınsın? Qalan su 90-dır. 90-ın üstünə 90-ın P faizinə gəlmək lazımdır ki, alınsın 120.
Buradan da P beraber olacak. 33 tam 3'te 1. Cevap oldu A variantı. 48-ci sual. 48-ci sualda ifadəni sadeləşdirin deyir. Hər günü müxtəsər vurma düsturuna görə açırıq. Olur 4 üstə gəlinsin 9i kvadrat. Üstə gəlinsin 12i. Çıxılsın 4. Çıxılsın 9i kvadrat. Üstə gəlinsin 12i. Mənfi 4 və 9i kvadratları ixtisar gedir. Geriyə qalır 24i. Yəni D variantı. 49-cu sual. Konusun yan səthi oturacağının sayısını 3 dəfə böyükdür. Yan səthinin düsturu PRL deyir oturacağın sayısından 3 dəfə çoxdur. Oturacağın sayısı isə PR kvadrat. P-lər çıxar getdi, radiuslar getdi. Qaldı L bərabərdir, 3 vurulsun deyir. Konusu qururuq. Pifagor teoreminə görə hündürlüyü olacaq 2 kök altı 2 R. Və bizə deyir ki, ox kəsiyinin sahəsi 8 kök altı 2-dir. Ox kəsiyinin sahəsi H vurulsun R-dir. Bərabərdir 8 kök altı 2. Hündürlüyü tapmışıq 2 kök altı 2 R. Radius onsuz R-ə bərabərdir. Olur 8 kök 2. Və buradan radiusu tapırıq 2. Deməli, radius 2 imiş. Bu tərəf olacaq 6. Və hündürlüyü də olacaq 4 kök altı 2. Bizdən həcmini soruşuq. Həcm də bərabərdir. 3-də 1 vurulsun. S oturacaq. Yəni pi vurulsun. 2-nin kvadratı 4. O da vurulsun. H-ın yerinə 4 kök 2 yazırıq. Cavab da olacaq. 8 kök 6 2 bölünsün. 3 pi. A variantı. 50-ci sual. 50-ci sualda x kvadrat deməli. X kvadrat vurulsun logaritma 5 əsasdan 0,13 olduğu kimi qalır. Çıxılsın 50 vurulsun. Logaritma 0,5 əsasdan 0,9-da 0,9-un əvəzinə 0,13-un kvadratı yazıb kvadratı geriyə ata bilərik. Olacaq 50 vurulsun, 2 vurulsun. Logaritma 5 əsasdan 0,3. Kiçikdir 0-dan. Sonra buradan logaritma 5 əsasdan 0,13-ü atırıq mötərizənin xaricinə. X kvadrat çıxılsın 100. Kiçikdir 0-dan. Logaritma 5 əsasdan 0,3 mənfidir. Deməli, x kvadrat çıxılsın 100 müsbət olmalıdır ki, ifadənin qiyməti mənfi olsun. Buradan x kvadrat böyükdür 100 alırıq. Və burada da x daxil olur. Mənfi sonsuzluqdan 10-a birləşmə 10-dan müsbət sonsuzluğa. Bizdən də tənliyin kökünün ən kiçik müsbət kökünü soruşur. Ən kiçik müsbət kökü olacaq 11, çünki 10 ola bilməz. Cavab oldu A variantı. Beləliklə, bu həllərimiz də bitdi. İnşallah yeni videoda görüşəndə. Sağ olun.